Az siz nə deyilə? Nə vaxta kimi məndən gizlətmə fikriniz var idi, hə? Eşitmirsiniz? Hə, qoy mən deyim də. Mən sizi tutana kimi. Hə? Düz bildim. Az sən nə insafsız adamsan, az? Az sən nə pis adamsan, az? Deməli, sən bu evdə yemək pişirəcəksən, mən o yeməkdən verməyəcəksən, hə? Bəs mən yazıq deyiləm, az. Sabah ölüb gedəcəksiniz. O dünyada Allahın qarşısında nə cavab verəsiniz, hə? Hə? Nə cavab verəsiniz? Ayıb olsun sizə, mən sizdən gözləməzdim. Aydın, abala, niyə elə danışırsın? Xavər, bilirsən nə demək istəyirəm? Mən sizin yadınızda giz-giz işlər olanda düşürəm. Ha, bir dəfə deməlisiniz ki, yaxşı yiyib içmək var, aydın. Ha, nəysə, qulaq as. Deməli belə, Dilarə, sənin işləmək fikrin var, hə? Hə, bir tərsik olmasa. Nə olub ki? Demək belə edirik. Sən nə vaxt yemək pişirdin, oradan mənim faizimi ayırırsan. Nə faiz aydın? Hər pişirdiyin yeməkdən mənə bir, yox, iki boş qab pay ayırıb qoyursan qırağa. Eşitdin? Mənə tərs-tərs baxmayın, mənə beynim sönər, üç boş qab eləyərəm, ha. Elə şey olar aydın, ayıbdır axı. Xavər, nə ayıbı? Əksinə, savab deyir, savab, eşitməmsən. Bəs nə? Dilarə, öz onlara tapışır ki, belə yaxşı dadlı yeməkləri, belə dolma, nə bilim nə yaxşı. Özə Dilarə, sən mənə xasiyyətimi bilirsən də, mən bir yeməyə iki dəfə xoşlamıram da, iki gün davamadan yiyəndə yaxşı. Hər gün başqa-başqa yeməklər olsun. Hə, indi keçdik ən əsas məsələyə. Dilarə, sən özün bilirsən də, yemək quru-quru yemək olmur. Düzdür, xavər. Başa düşsən də, mən nə deyirəm? Ona görə gərək, yeməklə əlavə mənə üstündə pul da verərsiniz. Mən də sizin sağlığınıza 50-50... Mən getdim. Hara gedirsən, aydın? Necə hara? İdmana. Bir, iki. Bir, iki. Kül oğul başıma. Allah ağıl paylayanda bilmirəm harada olub da. Belə oğul olar. Getdi oxşadı da, oxşamışlarına. Oxşamışlarına oxşadı.